Fövqəladə Hallar Nazirliyinə Xəzər rayonunun Şüvalan qəsəbəsində sursat aşkar edilməsi barədə məlumat daxil olub. Nazirlikdən verilən məlumata görə hadisə yerinə dərhal xüsusi riskli xilas etmə xidmətinin minalardan təmizləmə üzrə çevik qrupu cəlb edilib. Ərazidə müvafiq təhlükəsizlik tədbirləri görüldükdən sonra hadisə yerinə baxış zamanı aşkar edilən sursatların döyüş tətbiqinə yararlı 4 ədəd F1 əl qumbarası olduğu müəyyən edilib. Mütəxəssislər sursatları zərərsizləşdirmək üçün ərazidən götürüb, hadisə yerində və ona yaxın ətraf ərazidə əlavə axtarış zamanı başqa hər hansı təhlükəli və ya şübhəli əşya aşkar edilməyib.